1983-cü il təvəllüdlü Bakı şəhər sakini Mənzərə Tanrıverdiyeva qarın nahiyəsinə nüfuz edən bıçaq yarası ilə bir nömrəli klinika tibbi mərkəzə yerləşdirilib. Bu barədə OXAZ-a hüquq mühafizə orqanlarına məlumat verilib. İlkin dindirmə zamanı zərər çəkmiş özünü bıçaqladığını deyib. Ancaq araşdırma zamanı qadının yalan danışdığı üzə çıxıb. Tanrıverdiyeva məişə soraçılığının qurbanı olub. Onun əri 1979-cu il təvəllüdlü Rafael Tanrıverdiyev cinayətdə şübhəli bilinir. O saxlanılıb. Bədənə ağır xəsarət yetirmə faktı ilə cinayət işi başlanıb.